Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Rusiya qoşunları Uqlegorskiyə isə yenidən hücum edib. Hazırda döyüşlər davam edir. Bir çox istiqamətlərdən rusların hücumu dəf edilərək geri çəkilməyə məcbur edilib. Yeni xəbər məlumat verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Facebook səhifəsində məlumat yayıb. Bildirilib ki, Ukraynalı müdafiəçilər rusların Donetsk istiqamətində Zaketni, Seversk, Grigorovka, Tatyanovka, Donetsk və Rayqorodok rayonlarına, Baxmut istiqamətində isə bir neçə yaşayış məntəqəsi yaxınlığına hücum cəhdlərinin qarşısı alınıb. Bakıda və Abşeron yarımadasında iyul ayının ikinci 10 günlüyünün sonuna dək isti hava şəraitinin davam edəcəyi, havanın maksimal temperaturunun 34-38 dərəcə, bəzi yerlərdə 40 dərəcədək yüksələcəyi gözlənilir.